Paytaxtın mərkəzində Mehdi Mehdizadə küçəsində yerləşən Bakı Vaqon Təmiri Zavodunun köhnə binası sahibsiz qalıb. 132 il öncə tikilən bina baxımsız vəziyyətdədir. Bina indi yaxınlıqda yaşayan sakinlər üçün kabusa çevrilib. Sakinlər iddia edir ki, narkotik vasitə istifadəçiləri gözdən nəzərdən uzaq olan zavodun ərazisində yığışaraq hər kəsə təhlükə yaradır. Səfil həyat sürənlərin sevimli məkanına çevrilən bina hansı qurumun balansındadır və niyə sahib çıxılmır? Ətraflı əməkdaşımız Əkbər Əlizadənin sujetində. Bakı Vaqon Təmiri Zavodu vaxtilə paytaxta yerləşən sənaye müəssisələrindən biri olub. Zavod 1892-ci ildə Alman sahibkar Karl Eisenschip tərəfindən inşa edilib. Zavodda ilk olaraq neft emalı ilə məşğul olunub. Daha sonra isə 1920-ci ildə Zaqafqaziya dəmir yolları stansiyasının emalatxanasına çevrilib. Vətən müharibəsi dövründə isə burada cəbhə üçün silah-sursat hazırlanıb. Amma zavodun bugünkü aqibəti sözün həqiqi mənasında ürək ağrıdır. Zavodun ərazisi indi əsil xarabalığı xatırladır. Zavodun ərazisi uzun müddət baxımsız qaldığından ərazidə yaşayan sakinlər tərəfindən bura məişət tullantıları da atılıb və gördüyünüz kimi ərazidə antisanitariya hökm sürür. İfunət iyindən isə bir dəqiqə də olsun qalmaq mümkün deyil. Öyrəndik ki, zavodun ərazisi 4 hektardan çoxdur və 2019-cu ilə qədər fəaliyyət göstərib. Yaxınlıqda yaşayan sakinlərin sözlərinə görə, zavodun mühafizə xidməti olsa da, ərazini əhatə edən hasarda yarıqlar açıldığından bura narkomanların məskəninə çevrilib. Bu məhəllədə 10 ildən çoxdur ki, yaşayıram. Əvvəl hər şey yaxşı idi, amma sonra bu binanı sökməyə başladılar. Dağdandan sonra da divarda belə yarıq yaradıblar. Axşamlar çölə çıxmağa qorxuruq ki, narkomanlarla üz-üzə gələrik. Nəinki axşam, gündüz saatlarında belə burada uşaqlarla gəzmirik. Narkomanlar zad deyirlər, buralarda olur eləyik. Qorxuruq, özümüz aparıb gətirik də nəvələrim, mənim nəvəmdir, bu da aparıram məktəbə gətirib gəlirim. Bakı Vaqon Təmiri Zavodu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin balansında olduğuna görə adı çəkilən quruma müraciət etdik. Bildirildi ki, zavod 2019-cu ilin sentyabr ayında fəaliyyətini dayandırıb. Vaqonların Biləcəri stansiyasında çeşidləndikdən sonra Bakı Vaqon Təmiri Zavoduna gətirilməsinin vaxt itkisinə və əlavə xərclərə səbəb olması nəzərə alınaraq 2020-ci ildə Biləcəri Vaqon Deposunun ərazisində müasir standartlara cavab verən yeni vaqon təmiri zavodu qurulub. Hazırda isə Nəsimi rayonunda fəaliyyəti ləğv edilən Bakı Vaqon Təmiri Zavodu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Mühafizə Departamentinin əməkdaşları tərəfindən mühafizə olunur. Zavod ərazisinə kənar şəxslərin daxil olmasına gəlincə, qeyd olundu ki, bununla bağlı quruma hər hansı şikayət daxil olmayıb. Gələcəkdə həmin ərazinin fəaliyyət istiqaməti məsələsinə baxıldıqdan sonra zavodla bağlı müəyyən qərar veriləcək. Əkbər Əlizadə, Beyrəh Babayev, İsmail Əmirli, ATV Xəbər.